Şəmkir şəhər Cahangir Rüstəmov adına məktəbin müəlliməsi və 3 uşaq anasıyam. Müraciətim cənab prezident, vitse prezident, baş prokuror və Daxili İşlər Nazirliyinədir. 7 may 2022-ci il tarixində həyat yoldaşım, sahibkar Zabbarov Arzu Sultanəli oğlunu, polis rəis mavini Bayram İsmailov və onun təyinatı ilə Firuz və Etibar adlı şəxslər tərəfindən zorakılıqla işgəncələr verilərək qətlə yetirilmişdir. Və bu işin əvvəlcədən planlaşdırılıb, kəsici alət olan şüşə ilə damarını kəsmişlər. Və rayon prokurorluğunda istintak işi aparılıb, həmin maddə ilə naraziyam. Çünki özünə qəsd maddəsi ilə istintak aparılıb və həyat yoldaşım özünə qəsd eləməyib və onun qanının yerdə qalmasını istəmirəm. Mən baş prokuror 7 may tarixində, iyul ayının 7-sində baş prokurorla görüşdüm və prokurora xahiş etdim ki, bu işi Bakı Baş Prokurorluq İstintaq İdarəsində bu işə baxılsın. Sağ olsun, baş prokuror da söz verdi ki, şəxsən özüm bu işə özüm nəzarət eləyəcəm. Bu işə üstündə durub ciddi baxılacaqdır. İstintaqa biz onun səslərini 2 dənə səs atıbdı. Bir qardaşı oğluna, bir də öz işçisinə səslər atıbdı. Kömək istəyibdi və orada izah eləyir ki, damarımı kəsdirlər, məni doğradılar. Kömək eləyin. Bax, həmin səsləri bir də onun üzərində zorakılıq işləri görüblər, zor tətbiq eləyiblər, üzərində xəsarətlər var. Həmin şəkilləri də istintaqa vermişik, müstəntiqə. Lakin onun buna qarşı olan zorakılıqları, bu səslərə baxmayaraq, onlar güya ki, 125-ci maddə ilə ki, özünə qəsd həddinə çatdırma maddəsi ilə istintaq işi aparılıbdır. Bizə söz verdilər ki, hər şey ədalətlə olunacaq, onun qanı yerdə qalmayacaq. Biz də dövlətin ədalətə inandıq. Söz verdilər ki, ədalətlə olunacaq, həmin polislər tutulacaq. Sonra nəyə görəsə bu istintaq necə deyim, düzgün getmədi. Bunu elə elədilər ki, gözünə qəsd eləyibdi, damarını özü kəsibdi. Lakin bu da özünə qəsd eləyən insan deyildi, damarını kəsə bilməzdi. Çünki onun hər şey öz qaydasındaydı, işi var idi, gözəl ailəsi var idi. O özünə qəsd eləyən insan deyildi. Və buna görə də mən onun narazıyam da, çünki onun üzərində xəsarətlər var, zorakılıq var. Ən azından bu onu göstərir ki, bu öz-özünə qəsd etmir.